Salam əziz izləyicilərim. Bugün mən üç qatlı, çox dadlı paxlava hazırlayacağam. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın. Keçi hazırlamasına bunun üçün bizə lazım 2 ədəd yumurta, 100 qram şəkər tozu, 130 qram yumuşaq halda yağ, kərə yağı da ola bilər, margarin də fərq etməz. 200 qram xama, 1 paçka vanil əlavə elədim. Bunları qəşən qarışdırıram. Burada 4 stəkan yarım ələnmiş undu, biraz hissəsini əlavə elədim. 1 çay qaşığı dolu bura qabartma tozu əlavə elədim. Bunları qarışdırıram. Unun qalan hissəsini də əlavə edirəm. Xəmiri yoğururam, yumuşaq, ələ yapışmayan bir xəmir olmalıdır. Xəmirimiz hazırdır, üzərini örtüb xəmiri qoyuram soyuducuya, hardasa bir 40 dəqiqə qalsın. Bu müddətdə içlikləri hazırlayıram. Burada 250 qram əvvəlcədən yuyulmuş ərik qurusudur. 150 qram bura şəkər tozu əlavə edirəm. 1 stəkan su və 1 çay qaşığı limon suyu. Qoyuram bunu qazın üzərinə, bişsin, ərik tam yumuşaq olmalıdır. Baxın, bu cür belə ərik yumuşaq olur, biraz belə məti qalır. Və blenderdən belə keçirirəm, tam cem halında olmalıdır. Baxın, tam keçəndən sonra belə bir qatı bir cem alınır. Digər içliyə də burada da 250 qram qoz ləpəsidir. 120 qram şəkər tozudur. Qoz ləpəsini şəkər tozuna bir yerdə xırdalacıdan keçirirəm. Çox narın keçirmək lazımdır. Baxın, tam belə birləşmiş kimi olur. Belə bir içlik olmalıdır. Xəmiri soyuducudan çıxartmışam. 3 hissəyə bölürəm xəmiri. 3 gündə hazırlayıram. Kündələrimiz hazırdır. Un əlavə edib kündəni yayıram. Qabı yağlamışam. Qabımın ölçüsü 23×35-ədir. Xəmiri belə yerləşdirəm, adi yumru qabda da hazırlı belə bişirə bilərsiniz. Və kənarlarını biraz belə çəkirəm, hündürə qaldırıram. Və ilk öncə qoz içliyini bura əlavə edirəm. Və hər tərəfə bərabər belə yayıram. İkinci kündəni də bu cür bu qaydanə belə yayıram. Və belə üzərinə belə yerləşdirirəm.
Və ərik cemi, hazırladığımız ərikdən olan cemi bura belə əlavə edib hər tərəfinə bərabər belə yayıram. Üçüncü xəmiri də üzərinə belə yerləşdirirəm. Kənarlarını tam qırağa çəkirəm belə və içəriyə qatlayacağım kənarlarını. Adi belə plastikdən ya bıçaqla belə xəmirin kənarlarını alt hissəyə belə qatlamaq lazımdır. Həm kənarları səliqəli çıxır. Burada bir yumurtanın sarısıdır, bir xörək qaşığı süddür və fırça vasitəsində hər tərəfinə çəkirəm. Çəkəndən sonra hardasa bir 2-3 dəqiqə qalsın və belə bir çöplə ya da ki çəngəllə üzərini zövqə görə bəzəyə bilərsiniz. Tam bəziyəndən sonra qoyuram sobaya 180 dərəcədə hardasa bir 45 dəqiqə bişir. Tam bişib çıxandan sonra üzərinə hardasa bir yarım çay qaşığı kərə yağıdı üzərinə belə gəzdirirəm. O üst təbəqəsi həm parıltılı, həm də çox gözəl olur. Mütləqdir sobadan çıxardan kimi yağı çəkməyə və tam soyandan sonra zövqə görə belə böyüklüyü, kiçikliyi belə doğraya bilərsiniz. Mən belə paxlava formasında belə doğrayıram. 4 küncdə belə doğraya bilərsiniz. Paxlavalarımız çay süfrəsinə hazırdır. Çox fərqli, çox gözəl bir dadı var. Xəmiri də çox kövrəkdir. Çox dadlı bir paxlava alınıbdır. İçərisində əriklə olan içlik daha belə gözəl bir dad olur. Siz də hazırlayın. Nuş olsun. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın.